Sputnik İnformasiya Agentliyi haqqında qalmaqal mətbuatda geniş yer almaqda davam edir. Belə ki, bir müddət öncə Rusiyanın rəsmi informasiya agentliyi Sputnikin Azərbaycan bürosunun şef redaktoru Mətin Yaşaroğlu işdən çıxarılıb. Buna etiraz olaraq Qarabağ Qaziləri Birliyi Sputnik Azərbaycanın baş redaktoru Mətin Yaşaroğlunun işdən çıxarılması ilə bağlı bəyanat yayıb. Əldə etdiyimiz məlumatlara görə, Mətin Yaşaroğlu Sputnik Azərbaycandan məhz erməni təbliğatına qarşı olduğuna, ermənilərin maraqlarının birbaşa və ya dolayısıyla təmin edilməsinə imkan vermədiyinə görə belə ədalətsizliklə özləşib. Bu isə Sputnikin Moskvadakı erməni baş redaktoru Margarita Simonyanın və agentliyin Azərbaycan ofisinin direktoru Əziz Əliyevin xoşuna gəlməyib və onu vəzifəsindən uzaqlaşdırıb. Qarabağ Qaziləri Birliyi bu baş verənlərə sərt reaksiya verməklə Mətin Yaşaroğlunun müdafiəsinə qalxıb. Stat. Qarabağ Qaziləri Birliyi baş verənlərə etiraz edir və tələb edir ki, Mətin Yaşaroğlu dərhal yenidən öz işinə qaytarılsın, agentlikdə erməni təbliğatı dayandırılsın. Əks təqdirdə, kollektivdə Azərbaycanın ləyaqətli övladlarının işləməsinə baxmayaraq Sputnik Azərbaycan bağlansın. Erməni təbliğatına sinə gərən Yaşaroğlu və digər jurnalistlərimiz isə daha yüksək əmək haqqı, daha yaxşı şərtlərlə, digər işlərlə təmin edilsin. Statın sonu. Ötən ayın birinci yarısında tanınmış jurnalist Mürtəza Bünyadlının Facebookda yazdığı bir status ölkədə bir sıra ciddi proseslər baş verməsinə rəğmən mətbuatın gündəmini bu mövzuya yönəltdi. Doğrudur, jurnalistin bu açıqlaması yeni deyildi. Bundan öncə də həmin mövzuda statuslar yazılmış, məqalələr dərc edilmişdi. Amma görünür, bu mövzu Azərbaycan cəmiyyəti üçün hər zaman aktual olduğundan yenidən ciddi rezonansa səbəb oldu. Həm də ona görə ki, verilən informasiya düşmən ölkənin kəşfiyyat qrupunun Azərbaycanda sərbəst fəaliyyət göstərməsindən bəhs edirdi. Xatırladaq ki, söhbət Rusiyadakı erməni lobbisinin Azərbaycanda bəzi media orqanlarına nəzarət etməsindən gedirdi. Jurnalist çox ciddi ittiham irəli sürərək qeyd edir ki, konkret olaraq Sputnika saytı erməni lobbisinə xidmət edir. Onun sözlərinə görə bu saytın baş redaktoru Əziz Əliyevin anası ermənidir və bir müddət Moskvada çalışan jurnalisti Bakıya Rusiyadakı erməni lobbisi göndərib. Sputnik AS birbaşa Rusiyanın dövlət büdcəsi ilə maliyyələşir və həmin şəbəkənin üzərində də dayanan Margarita Simonyandır. Bu, Simonyan haqqında da yetərincə məlumat var. Kim istəsə onunla maraqlana bilər deyə Bünyadlı məlumat verib. Qeyd edək ki, mərkəzi ofisi Moskva şəhərində yerləşən Sputnik İnformasiya Agentliyini Rusiya Segodnyanın baş direktoru Dmitri Kseliyev idarə edir. Onun müavini isə ermənilər arasında populyar jurnalist kimi tanınan Margarita Simonyandır. Qısa araşdırma edərək Sputnikin Azərbaycan himayədarlarına nəzər yetirək. Mövzuya söz ardı edərək qeyd edək ki, Sputnik İnformasiya Agentliyi hal-hazırda Yasamal rayonu Mətbuat Prospekti 23 ünvanında yerləşən Beynəlxalq Mətbuat Mərkəzində 3-cü mərtəbədə yerləşir. Geniş ofisə və maddi imkanlara malikdir. Beynəlxalq Mətbuat Mərkəzinin isə Azərbaycan Prezidentinin köməkçisi Əli Həsənovun həyat yoldaşı Sona Vəliyevanın adını olduğu dəfələrlə mətbuatda yer alıb. Sputnik AS Azərbaycanda 2014-cü il noyabrın 14-də fəaliyyətə başlayıb. Ümumilikdə isə 30-dan artıq dildə xəbər yayımı ilə məşğul olan Sputnik keçmiş Sovet Respublikalarının əksəriyyətində şöbələrini aça bilib. İddia olunur ki, sözgedən xəbər portalı hətta separatçı Abxaziya, Cənubi Osetiyada təbliğat aparmaqla məşğul olan Sputnik İnformasiya Agentliyi Kürt dilində radio və sayt açmaqla PKK terrorçuları ilə də daimi əlaqə saxlayır. Hörmətli izləyicilərimizə onu da çatdıraq ki, Sputnik AS saytının fəaliyyəti haqqında açıqlama verən tanınmış jurnalist Mürtəza Bünyadlı bir neçə gün əvvəl Bakının mərkəzində naməlum şəxs tərəfindən açıq şəkildə təhdid olunub. Görünür, bu da sözgedən agentliyin gücünün göstəricisidir. Yəqin ki, Sputnik AS saytının baş redaktoru Əziz Əliyevə Azərbaycanda toxunulmazlıq statusu qazandıran və onu himayə edən də elə bu gücdür. Margarita Simonyan Ermənistanda güclü təbliğat ruporu kimi ad çıxarıb. O, qondarma erməni soyqırımını təbliğ etməklə yanaşı Rusiyadakı erməni diasporunun fəal üzvlərindən sayılır. Margarita Simonyan mütəmadi olaraq Ermənistanın xəbər portallarında Dağlıq Qarabağ münaqişəsinə dair analitik məqalələrlə çıxış edir. O, həmin məqalələrdə öz erməni mənafeyindən çıxış edərək Dağlıq Qarabağdakı separatizmə dəstək verir, işğal faktına bəraət qazandırır. Münaqişənin həllini tapmamasına görə Azərbaycana qarşı əsassız ittihamlar səsləndirir. Təbii ki, Ermənistan rəhbərliyi onun bu xidmətlərini unutmur. Təsadüfü deyil ki, 2010-cu il noyabrın 18-də Ermənistan prezidenti Serj Sarkisyan Margarita Simonyanı Movses Xorenasi medalı ilə təltif edib.
Mətbuat Şurasının sədri, millət vəkili Əflatun Amaşov Sputnik Azərbaycan saytında baş verən son hadisələrə nəhayət ki münasibətini bildirib. O, Milli Məclisin martın 5-də keçirilən plenar iclasında Ombudsman Elmira Süleymanovanın təqdim etdiyi hesabatında mediaya bağlı məqamlarında yer aldığını vurğulayıb. Onun sözlərinə görə, Ombudsmanın illik hesabatında jurnalistlərin fəaliyyətinə dair araşdırma aparması təqdirə layiq haldı. Start. Ombudsmanın hesabatında ilk dəfədir ki, konkret spesifik sahələr, o cümlədən media ilə bağlı məqamlara da toxunulub. Jurnalistlərin ötən il öz peşə fəaliyyətlərini yerinə yetirərkən yol verdikləri nöqsanlar da yer alıb. Hesabatda əsasən, internet resurslarında jurnalistikanın prinsiplərinə zidd olan fəaliyyətlərə yol verildiyi qeyd edilib. Burada bəzi deputat həmkarlarım Sputnik Azərbaycanda baş verən hadisələrə toxundular. Hesab edirəm ki, Ombudsman aparatının Sputnik Azərbaycanda baş verənləri araşdırmasına ehtiyac var. Statın sonu. Ümumilikdə isə belə deyə bilərik ki, Sputnik Az saytı Azərbaycanda bütün sahələrdə öz işini qura bilib və çoxsaylı rəsmi və qeyri-rəsmi mənbələrdən məlumat əldə etmə imkanına malikdir. Ermənilərin isə Azərbaycandan istədikləri nədir? Ölkəmizin müdafiə qabiliyyəti ilə bağlı informasiyalar toplamaq və 4-cü hakimiyyət hesab olunan mətbuat vasitəsilə Azərbaycan haqqında lazımi məlumatlar və təhlil materialları əldə etmək. Məlumat üçün bildirək ki, Sputnik Az Rusiya Today media şəbəkəsinə daxildir, hansı ki, Azərbaycanın aidiyyatı qurumlarının bu cür tanınmış və nüfuzlu kanalla yaxın münasibətdə olması ölkəmiz üçün əhəmiyyət kəsb edir. Ancaq maraqlı odur ki, barəsində şok faktlar açıqlanmasına, ciddi ittihamlar irəli sürülməsinə rəğmən, Əziz Əliyev Azərbaycanda sanki toxunulmazlıq statusuna sahibdir. Bu halda isə təbii olaraq belə bir sual ortaya çıxır. Ermənilərə xidmət edən jurnalisti kim, hansı qüvvələr himayə edir? Azərbaycan daxilində müəyyən məmurlar, Russia Today-in rəhbəri Dmitri Kiselyev yoxsa erməni dairələri? Mövzunu araşdırmaqda davam edirik və qarşı tərəfin fikirlərini dinləməyə hazırıq.